Araz, musiqini sözü gedən serialın motivi ilə bir bərabər etmək və musiqi ilə onu daha güclü, daha ifadəli etmək üçün nə düşürdü üzərinə? Əslində mən studiyada əyləşmişəm, nəsə yazırdım, nəsə eləyirdim, birdən mənə zəng gəldi. Görürəm ki, o Xəyyam. Götürdüm o Xəyyam, necəsən? Dedi ki, təzə bir layihə var, istəyirəm səni dəvət eləyim. Gəl bizim studiyamıza söhbət eləyə. Dedi, bu dəfə Xosrov və Şirindir. Görsətdi mənə şeiri, öz şeiri. Çünki Xəyyam həm də şairdir, çox gözəl bir şairdir. Oxudum şeiri. Qalxanda qılınc izi, qalxanda qılınc izi və yarandı musiqi. Gəldim studiyaya, həmişə mən ümumiyyətlə musiqi ilə işləyəndə mənim bir dənə ilhamım var, o da Allahdır. Musiqi mənim üçün müqəddəsdir. Otururam piyanino qarşısında ya da gitara. Deyirəm, bismillah, getsin də bu musiqi, mənə verilən musiqi, əgər bu doğrudan da yaxşı işdirsə, mənə verilən musiqi yararlı olsun, yəni ki, tamamilə otursun. Və ilk notlardan verilən musiqi, mən yazıram onu və göndərirəm Xəyyama, Xəyyam deyir, əyla, bir dənə də. Ümumiyyətlə, Xəyyamla işləmək asandı, çünki azadlıq verir ümumiyyətlə. Deyir ki, nə istəyirsən, Araz, mən sənə güvənirəm. Mən də Xəyyama güvənirəm, Elməhdinə də güvənirəm. Qalxanda qılınc izi, qılıncda qan izi var. Sevginin icran üzü, hicranda kam izi var. Hərdən düşmanlar edər. Sevgi aşıq eyləyi. Belə dastanları. Mən bir əlavə edim. Azacıq Araz'ın fikrində mən çox həqiqətən şadam ki, biz Araz'la bu film industriyasında yəni dostlaşdıq, rastlaşdıq. Araz onu deyib, qeyd edim ki, Azərbaycan musiqisini və Azərbaycan gənc istedadlı bir insan kimi dünya səhnələrində, dünya arenasında çox layiqincə təmsil edildi. Mən oradan tanıyırdım Araz'ı, o səs Fransadan tanıyırdım Araz'ı. Sonra qismət elə oldu ki, mən dəvət elədim və həqiqətən də çox şadam ki, onun kinoya dəvətindən çox elmədən biz məsləhətləşdi, dəvət elədik və çox şadam ki, onu mən inanıram ki, qazandırmışıq Azərbaycan kinosuna. Çünki nə üçün? Mən Salih bəy çox incə bir məqamlar var. Nə üçün o dedi ki, mən Xəyyama güvənirəm və biz mən Araz'a güvənirəm? Mən dedim ki, Araz bu anamın kitabı kimi deyil, bu bir epostur. Yəni bu tarixlik var burada. Burada bir əsatir var. Burada bir sənnaməçilik var. Yəni bu tarixi bir şey bilməlisən ki, musiqidə. Sizin inandırım ki, həqiqətən ilk mənə o musiqini göndərdi, hansı ki, demə soundtrack-i yox, digər musiqini. Bizim demək şapkada gedir. Siz onun yəqin ki, film başlayanda o filmin öncəsi gedir. Sizin inandırım ki, mən ona qulaq asan kimi gördüm ki, həqiqətən mənə o tarixi informasiyanı, tarixi energetikanı verdi. Bu çox vacib bir şeydir ki, bəstəkar da və bunu tutması. Araz həqiqətən çox istedadlı bir insandır. Çox gözəl musiqilər var. Yəni sözün əsl mənasında işi duyandı və ümumiyyətlə kino bəstəkarı olmaq. Bu özü bütün o problemləri, bütün o həssaslıqları hamısını hiss etməlidir. O aktyorun oyunu bayaq dediyim kimi son nöqtədir. Yəni, kinoda son, mənim fikrimcə, o kadrdakı bizim bütün düzüb qoşduğumuz aktyorun oyunu, operatorun işi, rəssamın işi, bütün o son nöqtəni o vurmasa, o vurmasa biz səssiz və ruhsuz bir varlıq olacaq. Nəyəsə bir məfhum daha doğrusu. O qədər gözəl işləyib ki, onun. Tamaşaçılar anamın kitabından tanışdılar onun musiqisi ilə və hətta mən bilirəm ki, Araz tam metr bir, böyük bir filmin də bəstəkarıdır, onu da işləyir. Yəni, artıq Araz kinomuza, Azərbaycan kinosuna bir bəstəkar olaraq daha olub və alışdırıq. Bir qulaq asaq, Araz, bir bağlaca. Qalxanda qılınc izi, qılıncda qan izi var. Sevginin hicran üzü, hicranda kam izi var. Hərdən düşmənləri də sevgi aşıq eyləyir belə dastanların tarix boyu yüzü var. Çox sağ olun Araz, təşəkkür. Hətta burada balaca bir hissəni oxuyanda belə yaşadınız o musiqini. Çox